Stavropol rayon qazları olaraq sizdən xahiş eləmək istəyirik. Bizim bu Stavropol rayonunda artıq yaşamaq hüququmuzun bitdiyini düşünürük. Biz artıq çox yorulmuşuq. Yəni dəfələrlə icra hakimiyyətinə gəlsək də, icra hakimiyyəti bizi bölməsi eləyib. Yəni bizim torpaq məsələmiz olub Ulacalı kənd bələdiyyəsində və həmin torpaq məsələsində bizə şəhid atasını gətirib bizim üzümüzə qoydururlar və haqqımızı yeməyə çalışırlar burada. İcra başçısı özü qəssən gətirib qoyub şəhid atasını ki, qazilərlə şəhid atasını qoysun biz qoysun. Yəni xahiş edirik cənab prezident, bizə səsimizə səs verəsiniz. Bizi bu zalımların, icra hakimiyyətində oturan məmurların, icra başçısından xahiş edirik bizi bu zalımlarla qutarasınız. Yəni bizə bu işdə köməkli göstərməyinizi sizdən xahiş edirik. Cənab prezident, biz artıq yorulmuşuq. Bizim bir ümid yerimiz qalıb, güvən yerimiz qalıb, o da sizsiz. Xahiş edirik bizə bu məsələdə köməklik göstərin. Dəfələrlə ərizə şəklində rəsmi qaydada müraciət eləsək də müraciətlərimizə baxılmayıb və gəlib icra başçısının Sıraqəddin Cabarovdan xahiş eləsək də yenə də bizim bir gün deyirlər ağrıyır, bir gün deyirlər xəstəxanadadır, bir gün deyirlər nə bilim cümə namazındadır. Yəni artıq yorulmuşuq, həqiqətən bezmişik. Bizi həqiqətən də yəni intihar cəhdinə çatdırıblar. Biz bezmişik. Artıq intihar eləmək istəyirik. Bunlara da lazım olan şey intihar, bizim intihar eləməyimizi xahiş edirik. Yəni bizim yaşamağımıza siz kömək olasınız. Sizdən artıq dərəcədə xahiş edirik. Bizə kömək eləyəsiniz. Bizi cənab prezident durmaqla hədələyir.